Rasim Əliyevin ən sevdiyi bayram Novruz imiş. Amma bu il birinci dəfədir ki, ailəsi bayramı onsuz qarşılayır. Əvəzində dostları, həmkarları ailəsini ziyarətə gəlib. Teyfürə xanım deyir ki, Rasim ən çox şəkər buranı sevirdi. Çox həvəslənirdi bu bayramı. Bişirdiyimiz o paxlavadan, qoğaldan, başqadan. Ən çox elə şəkər buranı yiyən o idi. Ondan ötürü saxlayırdım ki, Rasim xoşlayır. İndi bu il 8 mart günündən Gülərin bağışladığı gül mən Rasimi xatırladır. Hər keçib o otağa baxanda o vazın içinə qoyduğum gülü. Rasim keçən o elə bir qızıl gülünlə məni, bacısını təbrik elədi. Bu il Rasimin yoxluğun gülər doldurur. Müsavat Başqanının mavini Elman Fəttah deyir ki, Azərbaycanda jurnalist olmaq özünü hədəf göstərmək kimidir. Rasim Əliyevin ölümü də adi qəza deyildi. Nə Rasimin ölümü olmamalıdır, çünki Rasimin ölümü qəza deyil. Rasimin ölümü xəstəlik də deyil. Rasimin ölümü statistik cinayət də deyil. Çünki ona görə də səbəbi bir dənə deyil. Bax, o digər murdarçılıqdan əmələ gələn cəmiyyətin, ölkənin vəziyyətinin, hüququn, tibbin, belə murdarçılıqlarının hərəsindən birisə yığılıb gəlib bir neçə səbəb birlikdə gəlir Rasimin ölümünə səbəb olur. Yəni, ona görə bu unutulacaq faciə deyil. Sabah Bakı Ağır Cinayətlər Məhkəməsində jurnalistin ölümündə təqsirləndirilənlərə hökm elan olunacağı gözlənilir. Anası isə hələ də onun öldüyünə inana bilmir. Heç biri onların deməsin ki, mənim günahım yoxdur. İstər başda Cavid olmaqla. Cavid istəsəydi, əgər deyir, bilib gizlətmək. Bilib niyə gizlədir? Çünki o, Rasimin döyülməsində maraqlı şəxs olub, ona görə gizlədim. O istəsəydi, bunun qabağını ala bilərdi. O jivaneri açanda Rasimin paltarlarını görəndə oturub, indi adam yanında biraz adam fikri yayınır, biraz başı qarışır. Hər gün neçə dəfə o jivaneri açıldıqca Rasimin paltarlarını götürüb iyiləyirəm, qucaqlayıram, oturub ağlayıram, sonra asıram yerinə. Elə bilirəm, Rasim gələcək. Hər an Rasimin yolunu gözləyirəm.